Hamıya salamlar. Bu günləri ayın 12-sidir, saat 8-də də Qarabağın Lev Poznanın oyunu var. Mən də oyuna getməyi planlaşdıram. Normalda mən analiz videosu da eləmək istəyirdim. İkisi bir arada, sadəcə vaxt yoxdur. İndi saat 1-dir. Mən axşam saat 8-i gözləyirəm oyun başlaması üçün. Yəni siz promoyu axşamki hissəyə keçəcəksiniz. Mən biraz gözləyəcəm. Nəysə. Bəlkə bir iki nəfərdən də sual soru keçirə bilərik. Ya da gördük ki, adam basa basa oldu. Tez bazar içəri də girə bilərəm. Başqa heç nə deməyəcəm. Yəni bir də oyun haqqında təəssüratlarımı bildirə bilərəm video sonunda. Bir də video bəlkə biraz qısa ola bilər. Nəysə, keçək sonrakı hissəyə. Axşam oldu. Saat 17:39-dur. Tofiqə çatmamış iki nəfər reportaj vermək istəyir. Oyun Mən də. sizdən neçə hesabla Salam başa hər kəsə. çatır? Qarabağla Lex oyununun nəticəsi məncə 2-1 olacaq. Sizcə? Məncə də 2-1. Başqa demək istəyən? Gəl. 2-1. Səncə? 1-1. Səncə? Sən o çıxmaq istəmir. Sən demək istəyirsən? Mən nə bilim 1-0 uzatmalara qalar bəlkə. Amma yox, o Qarabağ olacaq məncə. Məncə də. O keçən iki kimi o Neftçiyə qarşı oynadılar, 4-0 oyun. 10 kimi oynasalar garanti udarlar. Nəysə, mən basım buradan metroya, siz də orada simşkalarınızı çitləyin. Ay sağ olun. Mən də növbəti hissədə görüşərəm. İşimiz zibilə düşməsində 2 saat əvvəlcədən gəldik. Qapılar 2 saat əvvəldən açılır. Yəni 2 saat əvvəl gəlməyimizə rəğmən basa-basın hələ təməllər atılır. Yavaş-yavaş sıxlıq yaranır. Dəstək verənlər də var. Nəysə, sonrakı hissədə görüşərik. Yəni hal-hazırda labirintdən keçib durub qəribə bir labirint kimi düzəldiblər. Tapa bilmirəm niyə. Belə bir yerim də gəldi, sizə göstərəm mən. Ki belə bir yerdir. Valla bilmirəm nəyə görə belə elib. Bura 2 saat əvvəlcədən gəlmişik. Ona rəğmən basa-basa top doldu. Nəysə, sonrakı hissədə görüşəndə bu sözü çox təşəkkür edirəm. Burada mənzərə superdir. Bizə yoxlanışda elə çox çətinlik yaratmadılar. Cədən bizdən suyun qapağını götürdülər, ona görə su çətinliklə tuturam. Mən girdik içəri, bura həqiqətən möhtəşəm mənzərədir. Yerlər böyükdür, yəni. 4 sektorumuzu axtaraq tapaq, sonra daxil olaq içəri. Bir də bəlkə əlavə bir şey çəkə bilsən, onu çəkərəm. Vəssalam. İki saat əvvəlcədən dolmamış aldı. İndi 2 saatdan sonra onu olacaq. Hələ 2 saatdan da biraz keçib. Azdan burada basa-bas yarınacaq. Amma həyatımda gördüm, mən böyük stadionlardan biridir canlı-canlı. Onu deyə bilərəm. Kalabalığın sesini buraya geçmek için gelirse bunu
Amma yaşadığımız günlərdə amma Allah yaradan azad işlərində şəhətimiz əziz dostlar bu dostlar rəqəmin sizin kimi azad işlər yoxdur. Bu meydanda sizindir. Bu da beni unutma olmaz. Əziz dostlar Thank you.
Oyunda hal-hazırda son dəqiqələrdir. 3 dəqiqədən də az vaxt qalır. Qarabağ tarixdən də yarışını yazdı. Yəni biz deyirdik ən azı maksimum 3-1 olar. Böyük dəstək var. Dostlar, oyun 5-1 hesabı ilə qutardı. 5-5. 5-1. Yəni, mən bu qədərin gözləmirdim. Burada da belə bir stadion var. Mən dedim, video çox qısa olacaq. Əksinə daha da uzun oldu. Amma belə tarixi video, uzun video, yəni möhtəşəm idi. Həyatımda səsim batır qışqırmaqdan dəhsə verməkdən. Həyatımda izlədiyim canlı ən yaxşı oyun buydu həqiqətən də. Nəysə, sonraki hissədə sağollaşacağım ya da sürprizim olacaq. Keçək növbəti hissə, ya da sağollaşıram. Surprise, motherfucker. Put a beak on Derura. Double it, triple it, bubble it, ripple it, cuddle it, dribble it. Seen a bad girl juggle it, trickle it. Enough bad man, some coming it, ripping it. Listen it, struggling, killing it. Cock it and smithing it. Raw blue man, man's ticking it, ticking it. Verify ting. Artıq sağollaşma vaxtı gəlib çatıb. Oyunun üstündə bəlkə də neçə-neçə saatlar keçib. Onu deyə bilərəm ki, oyun həyatımda canlı baxdığım ən yaxşı oyun idi. Yeni vlog videoları da gələcək, çünki artıq yavaş-yavaş yeni sezon başlayır, Avropa oyunları, liqanın da başlamağına müəyyən qədər vaxt qalıb. Ayın 28-ci Neftçinin oyuna gedəcəm, ayın 19-da Qarabağın oyunu var. 18-ci, 19-u, deyəsən tam 19-udur. Sveçrənin Zürih komandası ilə oynayacaq. Zürih komandasını tanıram, oyuncularını o qədər də yaxşı bilmirəm, analizlə də heç nə deyə bilmərəm. Amma onu deyə bilərəm ki, playofflarda Lechpozdan kimi komandaya qarşı Bayern kimi, Atletico kimi bir oyun göstərin Qarabağ. Yəni 5-1 uddursa, niyə də bu Çempionlar Liqasının qrup mərhələsində yüksəlmək olmasın. Tofiq Bəhramov, mən Olimpiya stadionuna getməmişəm. Əzbəyevdə olan stadion heç getməmişəm. Amma Tofiq Bəhramov deyirlər daha yaxşıdır. Daha belə... Miqyasa ölçümünə baxanda Tofiq Bəhramov stadion daha yaxşı adlandırılır. Bir də onu deyə bilərəm ki, ilk oyun olacaq Azərbaycanda Zürihlə oyun. İkinci oyunda cavab oyunu isə İsveçrədə olacaq. Mən yenə Qarabağ favorit görürəm. Deyilənə görə 3 dənə mərhələ qalıb, 3 dənə tur qalıb. Onda 2 oyuna vuranda 6 oyun edir. İndi mən hələli ayın 19-una... Bir öncədən bilet alın, polni 7 manat ilə gedəcək. 7 manat yox, haradasa 1 manat 20 qəpi, üstündə də 5 manat bilet. 6 manat 20 qəpi yenə pul gedəcək. Mən nə şey xəssis adamam mən. Nəysə, bir də o sürpriz dediyim hissə, onu TikTokda paylaşdım. Vəziyyət yaxşıdır. TikTok hesabım, bir də Instagram hesabıma aşağıdan linklərdən verəcəm. Mən niyə kökəlirəm, onu da bilmirəm.
TikTok'da biraz paylaşımlar edirəm, amma Instagram'da ancaq futbol xəbərlərinə baxıram, transferə. Orada tam belə paylaşımım yoxdur. Bir də kanala abunə olmaq istəsəz ola bilərsiniz, istəsəz də olmazsınız. İndi bu şəxsi öz fikrinizdir. Bir də oyunun müəyyən hissələrində kamerada çox yaxınlaşdırma eləmişəm. Tamamilə gözümün, qaşımın düşdüyü yerlər görsənir. Ancaq gözüm, qaşım görsənir ya da burun hissələrim tam özüm düşməmişəm. Nəysə, mənim həyatımda baxdığım ən yaxşı oyun buydu. Yəni, bundan da yaxşısı artıq ola bilməz. Yəni, Real Madrid'in comebackləri bunun yanında heç nə idi. Nəysə, artıq sağolaşmaq vaxtıdır. Gələn oyunlarda, gələn videolarda görüşənə də arvedarçı.